Biz burdayıq. İnşallah o öncəsini çatdırmaq. Yox, mənim səsim, mən problem deyil, mən cinayətkar deyiləm bəzilərinə fərq. Bu seçkilərin ən həssas məqamıdır. Ya siz bu sübut edəcəksiniz ki, siz şəffaf seçkilərə gedirsiniz, ya da ki, siz bir korrupsiya əli batmış, rüşvətxor və nətər deyil. Bir məndən qorxan, digər namizədlərdən qorxan və mənə pul təklif edən bir namizədi, deməli, müdafiə edəcəksiniz. Burada onun əməllərində cinayət var. Fakt odur ki, belə nəticə çıxırır ki, deməli, korrupsiyaya qarşı burada heç bir mübarizə gedir. Bir korrupsiya əli batmış Fərəz Quliyev mənə pul təklif edir və deyir ki, bu sən öz namizədliyi geri çəkməlisən. Burada müalicə bulun. Birincisi, mən ona zəng edib, onunla görüş istəməmişəm. O mənə dəfələrlə zəng edib, biz AZS-dən çıxarış götürəcəyik. İkincisi, söhbətin mövzusu mənim müalicəm deyil. Söhbətin mövzusu hamı da bilir və biz hazırıq tam səsi təqdim eləməyə. Necə ki, orada bildirir ki, Mehman Hüseynov, bələdiyyədə sən Mehman udmusan, amma saxtakar Mərkəzi Seçki Komissiyası bunu saxtalaşdırıb sənin nəticələrini və orada da bildirir ki, deməli, siyasiyasını bildirir ki, Mehman, bil ki, Milli Məclisdə oturan 80% deputat, onlar turlanılmalısıdır oradan, orada iş görmürlər, 20% ancaq orada normal adamlardır. Ya mən o hazıram və jurnalistlərə də hazıram, gəlin mən gətirmişəm, gəlin hamınız baxa bu video. O videodan sonra dövlət onun səhvinə tüpürəcək ki, sən bu nə danışır? O hamısı var, sadəcə mən onu kəsmişəm ki, yəni o montaj olmayıb, kəsmişəm ki, o mənim işimə aidiyyatı yoxdur. O mənə pul təklif edir və o deyir ki, orada müalicə puluyla, müalicə pulu. Orada nüans var ki, sənin dostu arvadır, biz maddi kömək edə bilərik, sənə QHT açar, bu vədlər də artır. Sənə gənclər təşkilat açar, gələcəkdə mənim yanımda ol, gələcək sənə maddi dəstək buraxım, mən başa düşməyəm, mən nə alverçiyəm, nə? Bunlar hamısı cinayət vermişlərdir və cinayət məsuliyyətində cəlb olmalıdır. Normal ölkədə bu artı həbs olmalıdır. Normal ölkələrdə bu həbs olmalıdır. Amma bu həbs olmuyor, bu bir abırçılıqdır, bu seçkilərin ləkəsidir. Keçir əsas məsələ, o deyir ki, müalicə pulu, mən ona müalicə pulu təklif eləməmişəm ki, mənim müalicəmi sən dəstədir. Onun seçiciləri var Qarasuda, Yeniş Günəşdə, hansılar ki, biz danışdırmışıq. Adamlar 5-10 manata görə iğnə pulu üçün deputatına müraciət edib, bildirib ki, büdcədə pul yoxdur, mən sizə 5-10 manat pulu verə bilmərəm. Bu hansı əsasla, bu mənim atamdır, qohumdur, mənə 15 min manat deməli, pul təklif edir ki, sənə müalicəlik deyiliyim, sənə QHT açdırım, sən namizədliyik. Orada fakt odur ki, hamısını bir-bir deyil, sən namizədliyik çəkir. Və ictimaiyyətə bildir ki, sən müalicəyə gedirsən. Və üçüncüsü, ən məlum məqam, onun övladı, yəni əgər o müalicəmi düşünən adam idisə, bizdə skrinlər var, mən hamısını sosial vəkili yığmışam. Onun övladı status yazmışdı ki, xərçəng olan bu tərbiyyəsizlikdir və əxlaqsızlıqdır. Xərçəng olan Mehman Hüseynov, ha-ha-ha, sən görəcəksən cavabını. Bu artıq onu göstərir ki, bunlar yəni gendən əxlaqsız və tərbiyyəsizdir. Bunlar zəif olan insanlara, sağlamlıq ziddi, sağlamlığı təhlükəli olan insanları gülürlər. Yəni mənim müalicəmi fikirləşən, mənim sağlamlıq işinə övladı heç vaxt bunu şey eləyəməz. Mənim itirəcəyim heç nə yoxdur. İstəyirsiniz ləğv edin mən, istəyirsiniz qovun, istəyirsiniz öldürün. Mən hamısını mən həyatımda hər şey itirmişəm. Sən başa düşdün, burada səndən negativ sənə münasibət göstərmək hissi yoxdur. Malizəmi düşünürsən, bu geçsin öz seçicilərin maddi durumunu düşünsün. Bəs görsün ki, hansı seçici onun pis vəziyyətləri kasıbdırsə, əl uzatsın. Mənə onun pulu etdədir. Prokurorlar biz ona görə müraciət eləmişik. Biz artıq şübhələnirik ki, bizim dairə təhlükə altındadır. Bizim dairədə korrupsiya faktı var. Çünki o insan mənə pul təklif edibsə və bildiribsə ki, sən çəkib. Biz düşünürük ki, o digər məntiqə sədrlərinə də pul təklif edə bilər. Biz düşünürük ki, dairə seçici komissiyasının sədrinə təklif edə bilər. Biz ona görə də həm də beynəlxalq təşkilatlara müraciət edəcəyik ki, bizim dairəyə diqqət ararsınlar və sizdən də xahiş edirəm ki, bizim dairəmizi xüsusi nəzərə götürsün. Amma ilk öncə gəlin. Çox gözəl. Amma bizim ilk tədbirimiz odur ki, bu adam cinayət törədib, ona görə də cinayət işçilə prokurorluq məşğul olsun. Amma biz o insanın, biz də tələb edirik və xahiş edirik ki, onun namizədi ləğv olsun. Bu qədər sadədir.